Salam hörmətli izləyicilər. İnfaş jurnalının web redaktoru mən Fərhad Ələkbərov. Bugün sizə Asır şirkətinin ən son texnologiyalarından olan 4G LTE modeminin testini edəcəm. Bu testlər Asır şirkətinin rəsmi Facebook səhifəsində yayımlanan xüsusi nöqtələrdə və bu məkanlarda əsasən speedtest.net saytından sürət informasiyası və bundan əlavə youtube.com saytında videoların yükləmə sürəti və torrent fayların yükləmə sürəti testləri olacaq. Hal-hazırda mən Azərbaycan Kent Center'ın, yəni Natavan heykəlinin yaxınlığında yerləşən bir ofisdəyəm və bu testi başlayaq və ilk olaraq mən speedtest.net saytından hal-hazırda bir xarici, ya tutaq ki, Tbilisi-də yerləşən bir server seçim ki, bu Azərbaycandan olan servislərə bildiyiniz kimi sürət daha çox göstərir. Ona görə də mən xarici bir serveri seçəcəm. Gördüyünüz kimi Tbilisi-də bir mobil bu operator seçdim və ping gördüyünüz kimi 121 millisaniyə və sürət gördüyünüz kimi hal-hazırda qalxır və 26 megabit saniyədir və hazırda upload sürətində yoxlayaq. Mən bir neçə test etmişəm bundan əvvəl və gördüm ki, upload nəyə görəsə belə 2-3 megabit arası göstərir və hal-hazırda da gördüyünüz kimi 1.8 megabit oldu və hal-hazırda sizə 4G modemin burada göstərmək istərdim ki, gördüyünüz kimi hal-hazırda 5 dalğadan ikisini tutur və bu hər bu 2 dalğada sürət 26 megabit göstərir. Yəni siz hal-hazırda test mərhələsində olan bu antenalara daha da yaxın yerləşsəniz, sürət böyüyəcək və mən çalışacağam ki, həmin ərazilərdə də test edim, sizə təqdim edək. Hal-hazırda torrent köməyi ilə ADSL 4G xidmətinin sürətini yoxlayaq və bunun hansı sürətlə yüklədiyini test edək və onu da bildirmək istərdim ki, bildiyiniz kimi torrent sürətidir, ancaq internetin keyfiyyətindən deyil, torrent yayan insanların sayından da asılıdır. Mən çalışdım burada proqramları, daha çox sizlər olanları tapım ki, sürət də bir qədər maksimal olsun və gördüyünüz kimi artıq 1.4 megabit saniyə göstərir. Hətta mən bir yax test edərkən bu sürət 2-yə də qalxmışdı, lakin nəsə bir qədər zəifləyib. Sidirlərin yayımı və orta sürət gördüyünüz kimi 1.4 megabit göstərir və bu da qeyd etdiyim kimi 4G şəbəkəsinin yəni 5 dilimdən ikisi maksimum olan yerdədir və gördüyünüz kimi hazırda da sidirlərin yayımına görə sürət artıq 2.3 megabitə də qalxıb, yəni bu da Azərbaycanda olan internetin sürəti üçün demək olar maksimal sürətlərdən biridir və Azercell hal-hazırda beta yerləşdirdiyi antenalardan aralı, yəni Azərbaycan Kent Çətirin yanında belə bir sürət əldə etmək doğrudan da gözəl nəticədir. Hörmətli izləyicilər, hal-hazırda köhnə Bulvar Sinema Klapa yaxınlığındayım. Mən burada Kula Teatrı, eləcə də Mirvari kafesi yaxınlığında yerləşir və ilk olaraq speedtest.net saytından sürəti yoxlayaq. Mən burada Telekom'a sesim etdim və gördüyünüz gün ping 51 millisaniyə. Download sürəti burada artıq 45 megabit. Bunu yox, bir qədər düşdü. Artıq 44.40 megabit, upload isə artıq 17-18 megabitə qalxdı və çox güman ki 19-177 megabit oldu və burada bir xarici serverdə seçib həmin serverdə qoşulma sürətini yoxlayıb Tbilisi-də bir server seçdim və bu serverə həm ping gördüyünüz kimi 115 millisaniyə oldu və download sürəti də qoşulan kimi bizə təqdim edəcək. Gördüyünüz kimi 17 megabit download və
Artık 7 megabit 8'e kalktı. 8 megabit de upload sürati gösterir. Bu da harici serverlerdir. İndi ise ben device jurnalının YouTube sayfasında bir video açıp onu yoklayak ve gördüğünüz gibi her tokunduğum yerden yüklenir ve gördüğünüz gibi videonun bakılma yerinde çok tez yüklenir ve istediğiniz videoya rahat bakabilirsiniz. Yani diğer videolarda siz ben açım da burada da diğer videolarında yüklenme süratini yoklayak. O gördüğünüz gibi her bir sürat tez açılır. Burada ise ben bütün torrentleri aktif edim ve torrentlerde yükleme süratine yakından bakalım. Ve orada gördüğünüz gibi ikinci torrent artık 500 kilobit saniye kalkıp ve hazırda diğerleri de CD'leri yığıp öz süratlerini kaldırmaqdadılar ve burada maksimum sürati biz bütün torrentlerin sürat yığdıqdan sonra artık orta süratin elde edebileceğiz ve gördüğünüz gibi artık üçüncü torrent 1 megabayt saniye süratini yığıb ve diğerleri de artık artma üzrədir ve onlar artıqdan sonra biz orta sürəti təyin edə biləcəyik. Ve gördüğünüz gibi artık ikinci torrentdə sürəti qalxdı ve bu da diğer torrentlərə sürətini təsir eləyir. Ve neye görürsün bütün torrentlər aşağı düşdü ve internetin qoşulma sürətinə təsir elədi. Lakin indi hal-hazırda qalxmaqdadırlar ve bir qədər de yükləyib bu torrentlerin hansı maksimal sürəti elde edə biləcəyinə baxaq. Hal-hazırda qoşulma məncə normaldır. Qoşulma var ve sürətin nəyə görə dəyişməsi mənə aydın deyil, ancaq gördüğünüz kimi artık sürət yığmağa başladı ve 3 torrent hərəsi 1 megabayt saniye yükləyir ve bu da artık 2 oldu gördüğünüz kimi ve maksimal sürətləri de indi özünüz görürsünüz 1.5, 2.3, 1.2 megabayt ve burada artık bu torrentdə 1 megabaytı çatır ve gördüğünüz kimi sürətlər maksimal görsənir ve bu da artık orta sürətinin hamısı bir yerdə 6-7 megabayt saniyeye çatmasını verir ki bu da çok süper bir nəticədir. Yani siz istediğiniz bir kinonu veya güzel bir neyse faylı bir neçə dəqiqə ərzində kompüterinizə yükləyə bilərsiniz. Və məncə də bu belə bir internet üçün çok güçlü nəticədir. Hazırda yeni bulvarda yerləşən Crystal Hall yaxınlığındayım ve burada da ilk önce speed test, sonra YouTube'da videoların yüklenme sürəti ve torrent sürətlərini yoxlayır. Ve burada ilk olarak Delta Telekom'a test göndereyim ve gördüğünüz gibi hazırda ping 56 milisaniye, download sürəti 17 megabit, 17'den 146, upload sürəti isə 8 megabiti göstərir. Ne oldu bildirmek istedim ki, burada LTE şəbəkəsi tam yox. Burada sadəcə 2 dilim dalga tutur və bu da sürətə təsir edir. Növbəti bizim YouTube kanalımızdan bir video seçək və onda yükləmə sürətini yoxlayır. Korpusa malikdir. Bu da yani bateriyan. Gördüğünüz gibi müxtəlif yerlere toxunduqda həmin yerdən videonu yükləyir ve
ən əsas torrent sürətlərini yoxlamaq istəyirəm. Və burada da sidrların kömək ilə yayılan torrent sürətlərini yoxlayaq və birbaşa bir neçə torrenti aktiv edirəm ki, buradan bütün torrentlərin birgə sürətini yoxlaya bilək və hal-hazırda görünüşü bir qədər yaxınlaşdırım ki, siz də sürətləri özünüzdə görə bilərsiniz. Və hal-hazırda bütün torrentlər artıq sürət yığmadadır. Gördüyünüz kimi ikinci torrent artıq 900 kilobit, 1 megabit arası dəyişirdi. Və bu da digər torrentlərin sürətinin artmasına görə bir qədər aşağı düşdü. Və ümumi sürətin gördüyünüz kimi ortalama 2 megabit olduğuna nəzər yetirə bilərik. Hazırda Elmlər Akademiyası metrosunun yaxınlığında yerləşən Bakı Dövlət Universitetinin yanında yerləşmişəm və Azercell 4G, yəni LTE modemini test edirəm və ilk olaraq göstərmək istərdim ki, qoşulma LTE-ni göstərir və burada 5 dilimdən 3-ü tutur və hal-hazırda ilk olaraq Azərbaycanda yerləşən Delta Telekom serverlərinə testi, sonra isə artıq xarici serverlərdə olan sürəti yoxlayaq və gördüyünüz kimi hal-hazırda sürət 40 megabit saniyə, download və upload sürətini də indi görəcəyik. Mən də bildirmək istərdim ki, mən burada bir neçə dəfə test etdim, bu sürətlər 40-60 megabit arası dəyişirdi. Bu 50, 55, 47, 43 və indi gördüyünüz kimi 40 megabit saniyə göstərir və upload da 15-96 megabit saniyə göstərir. Növbəti test bu YouTube videoları olacaq və müəyyən bir videonu açıb onun açılma sürətini yoxlayıb. Və gördüyünüz kimi video artıq yüklənir aşağısıdan və istədiyiniz nöqtəyə toxunaraq həmin nöqtədən başlayır və heç bir gözləmək sizə lazım gəlmir. Yəni, bu da sürətin çox yüksək olduğundan irəli gəlir. İndi isə mən torrent sürətini sizə təqdim edim və görünüşü də bir qədər yaxınlaşdırım ki, siz sürəti görə biləsiniz. Burada ilk olaraq Adobe Premiere Pro yerləşdirmişəm və sürət də gördüyünüz kimi hal-hazırda artır və maksimal sürətin nə qədər olacağını indi biz təyin edə biləcəyik. Və onu da bildirmək istəyərdim ki, torrentdə bildiyiniz kimi sürət yalnız sizin internetinizin sürətindən asılı deyil. Bu sidrlərin, yəni həmin faylı paylaşan insanların sayından da asılıdır. Yəni onlar sizə neçə sürət versə, siz də həmin sürətdə faylları yükləyəcəksiniz. Və gördüyünüz kimi artıq 2,5 megabayt saniyə sürətdə yükləyir və 1,45 gigabaytlıq faylı artıq sizə 14 dəqiqəyə yükləmə imkanı yaradır. Bu sürəti gördüyünüz kimi artıq 2,8 megabayt, bu çox güman 3-ə qədər də qalxa bilir. Yəni, bir qədər əvvəl mən test etdikdə artıq 3-ə yaxın qalxmışdı. Və bu da bu qədər. Onu bildirmək istərdim ki, mən bir qədər əvvəl Speedtest saytında xarici serverə testi yaddan çıxarmışdım. Ona görə də gəlin bu sayta qayıdıb Gürcüstan serverinə test edək. Yəni, bildiyiniz kimi xarici serverlərə olan test bir qədər sürət zəifləyir. Ona görə də xarici serverlərə test edək. Gördüyünüz kimi ping 185 milisaniyə oldu. Download sürət təxmini 20 megabayt yaxın, megabitə yaxın. Upload sürəti isə indi qoşulma gözlənir və bizə təqdim olunacaq. Nə görəsə upload sürəti buradan çox az göstərir, bu heç 1 megabit də yoxdur. Amma onu da bildirim ki, müəyyən bir qədər aralı, antenadan aralı məsafələrdə upload sürəti bir qədər aşağı göstərir. Gördünüz ki, bu da burada 0-100 oldu. Hörmətli izləyicilər, hal-hazırda 5 mərtəbə dairəsi yaxınlığında Akademik Milli Dram Teatrının yanında Azercell LTE şəbəkəsini test edirəm və burada 5 dilimdən 4 dilimin artıq aktiv olduğunu görürsünüz və ilk olaraq
Azərbaycanda yerləşən Delta Telekom serverlərinə qoşulma sürətini test edək. Və gördüyünüz kimi qoşulma sürəti burada 45 millisaniyə. Download sürəti burada 42-43 megabit saniyə göstərir və upload sürətini də indi təqdim etsin. Mən burada bir neçə test etdim və gördüm ki, sürət 40-50 megabit arası dəyişir. Və gördünüz ki, burada upload da 18 megabiti göstərir. Növbəti YouTube InfoSignal'ın YouTube səhifəsində olan videoları açaq və buradan videonun yükləmə sürətini də yoxlayaq. Gördüyünüz kimi video artıq birbaşa yüklənir və siz istədiyiniz nöqtəyə toxunaraq həmin videonu istədiyiniz yerdən gözləmədən baxa bilərsiniz və növbəti əsas test olunan bu torrent sürətləridir və hal-hazırda mən daha çox paylaşımı olan bir torrent tapıb sizə təqdim edirəm ki, çünki bu sürət CD-lərin paylaşmasından asılıdır. Yəni faylı nə qədər çox adam paylaşsa, sürət o qədər də yuxarı olur. Yəni download sürəti sizin internetinizdən asılı olaraq dəyişmir. Burada artıq gördüyünüz kimi 800-900 kilobit saniyə artıq 1 megabayt o qədər qalxdı. Və buna paralel olaraq da istəyirəm bir neçə torrent aktiv edin və yoxlayaq. Hal-hazırda isə ancaq bir torrentdə sürət bizə 1.1 megabit göstərir və mən bir neçə torrenti birdən aktivləşdirib onların birlikdə hansı sürət almasını sizə təqdim edəcəm. Və gördünüz ki, burada müxtəlif torrentlər CD-lərə görə sürətini artırırlar getdikcə və bir qədər əvvəl yüklədiyim Adobe Premiere artıq 2 megabayt saniyə ilə yükləyir və ümumi artıq 1.45 gigabaytlıq faylın artıq 52% yüklənib və qalacaq vaxt 7 dəqiqədir. Və gördüyünüz kimi artıq müxtəlif torrentlərdə yüklənir. Burada ümumi sürət demək olar ki 3 megabaytdan artıqdır. Çünki gördüyünüz kimi burada 2 megabit demək olar təxmini. Növbəti torrentlər isə hərəsi 1.2, 1.3 megabit göstərir ki, bu da artıq demək olar 5 megabitə yaxındır. Və artıq gördüyünüz kimi burada sürət 6 megabitə də demək olar. Çatıb çünki burada 1.6 və 1.4, digərləri isə hərəsi 1.2-dir. Hal-hazırda Xalça Müzeyinin yanında, yəni bulvarda, əl oyunlarına yaxın sahədə 4G internet xidmətini test edək və onu da bildirmək istəyirəm ki, burada gördüyünüz kimi LTE şəbəkəsi tam 5 dilimi tutur, yəni bu ADSL-in 4G antenasına yaxındır deyə. Və hal-hazırda mən speedtest.net saytından birinci Azərbaycanda yerləşən serverə, yəni bu Delta Telekom Broadband serverinə test edeyim. Sonra isə keçək Tbilisi və digər Rusiya şəhərlərinə sürəti yoxlayaq. Və hal-hazırda gördüyünüz kimi artıq sürət 58-57 və hal-hazırda 56 və 55.142 megabit saniyə sürətdir download. Upload isə gördüyünüz kimi artıq 20 megabit saniyəyə qədər yüklənir. Hətta burada 21 megabit saniyə göstərdi və ping isə 55 millisaniyədir. İndi isə mən digər serveri seçim və bu lokal Azərbaycanda yerləşən internet təsisidir. Xəritə aslan kimi Tbilisidə yerləşən bir serverə testi göndərək və 202 millisaniyə. Burada download 21 megabit. Upload sürəti isə hal-hazırda yüklənir və bizə təqdim olunacaq. Və gördüyünüz kimi burada upload sürət də 6.21 sürəti göstərdi.
hal-hazırda bizim İnfaş Jurnalının YouTube kanalında müxtəlif bir video seçib ADSL 4G interneti köməyi ilə YouTube videolarının hansı sürətdə yüklənməsini test edək. Və gördüğünüz kimi mən Galaxy S3 modelinin idmanını açıram və gördüğünüz kimi aşağıda da artıq yüklənmə gedir və mən müxtəlif nöqtələrə toxunduqda elə bir saniyə ərzində gördüğünüz kimi siz istədiyiniz nöqtəyə toxunaraq adlanılır və o videolar həmin yerdə açılır və müxtəlif videoları hətta test edə bilərik. Və gördüğünüz kimi buradan istədiyiniz yerə toxunaraq siz bu videoları yükləyə bilərsiniz. Gördüğünüz kimi CD-ların sayına görə burada dəyişikliklər gedir və hal-hazırda 2.8 2.9 hətta yəqin ki bu indi 3 megabitə də qədər qalxacaq və bu da sizin faylların və videoların çox az müddət ərzində yüklənəcəyini təmin edir və hörmətli izləyicilər, hal-hazırda Azərbaycan Pedagoji Universiteti yaxınlığında yerləşən sahil bağındayım və burada gördüyünüz kimi LTE şəbəkəsi tam olaraq 5 dilimdə göstərir və ilk olaraq speed test, sonra YouTube və torrent testlərini edəcəm. Və ilk olaraq ənənəvi Delta Telekom serverlərini seçib test edək və gördüyünüz kimi 64 milisaniyə bu ping sürəti. İndi hal-hazırda download sürəti də gördüyünüz kimi 44 megabit göstərdi və upload artıq 20 megabitə yaxın qalxır və çox güman ki, elə bura aralıqda da olacaq və 20.151 megabit göstərdi. İndi isə növbəti xarici bir server seçim. Bu da Gürcüstan serverləri olacaq ki, Gürcüstana da, yəni xarici artıq serverdə yerləşən fayllara qoşulma sürətini də buradan yoxlayaq. Və 215 milisaniyə bu ping sürətidir və hal-hazırda download qoşulması gedir və download sürətini bizə təqdim olunacaq və gördüyünüz kimi burada download 26'dan 177 megabit, upload isə hal-hazırda yüklənir və bu da artıq 7 megabitə yaxın göstərir və bu da 6'dan 86 megabit saniyə nəticəni göstərir və növbəti İnfaş Jurnalının YouTube kanalında bir videonu seçib onun yüklənmə sürətini də test edək. Bu nöqtədə və gördüyünüz kimi hər toxunduğum yerdən ancaq burada gördüyünüz kimi biraz gecikmə baş verdi. Və növbəti yerlərə siz toxunaraq videonu gördüyünüz kimi aşağı hissədən də artıq ağ sətir tezdə olur və bizə ən maraqlı olan bu torrent sürətləridir ki indi bütün torrentləri də aktiv edin birdən və ümumi torrent sürətini də biz əldə edə bilək. Ekranı bir qədər yaxınlaşdırdım ki siz sürətləri daha yaxşı görə biləsiniz və hal-hazırda gördüyünüz kimi CD-lardan asılı olaraq sürət də yığmağa başlayır və ADSL şirkətinin bizə təqdim etdiyi 4G şəbəkəsində bu sürətlərin keyfiyyətini siz görə bilirsiniz. Onu da bildirim ki, bildiyiniz kimi hər bir faylda faylı yükləyən CD-lərin, yəni faylayan insanların internetindən dəstildi və onlar da interneti sizə hansı şəkildə təqdim etməyindən sizin sürətiniz təyin olunur. Və gördünüz kimi artıq 5 torrent aktiv oldu və çox güman ki bir qədər stabilləşdikdən sonra biz onların download sürətlərini əldə edə biləcəyik və maksimal bu sahil bağında olan 4G internetinin maksimal sürətini əldə edə biləcəyik və artıq gördünüz kimi aşağıda torrent gah qalxır gah düşür. Bu nə görürsünüz, yəqin 4G şəbəkəsinin hal-hazırda sürətindən biraz problem yaranıb. Çox güman ki
Mən hazırda akşam 22:30 radələrində bu test edirəm və gördüyünüz kimi sürət də bir qədər həm düşüb qalxma problemlərini yaşayır.